Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yenə də bir həftə tamam oldu və sizə hesabat vermək fikrindəyəm, fikrimi saxlayıram. Mənə ünvanlanan suallara, halbuki YouTube kanalında cavab verə bilmədiyim suallara burada cavab vermək istəyirəm. Qısa mətləbə keçmək istəyirəm. Çox şikayət gəlir ki, çox uzun danışırsınız. İnsanların səbri yoxdur. 3 dəqiqə, 5 dəqiqədən artıq baxa bilmirlər. Ona görə qısa danışmaq istəyirəm. Mənə daha çox sual verən vətənpərvər qardaş bacılarım Qarabağla bağlı suallar verirlər. Hərçənd ki, bu barədə bir çox video materiallar paylaşmışıq. Qarabağda baş verənlərdən, son dövrlər baş verənlərdən, aqibətin necə olacağı ehtimalından, təbii ki, həm də astroloji proqnozlar. İlin əvvəlində də vermişəm. Çox güman ki, onlara baxmayıblar ki, yəni, hərbi əməliyyatlar üçün 2019-cu ildə gözləntilər, onların hamısını demişik, oradan baxmaq olar. Bir keçmiş Qarabağ döyüşçüsü kimi mənim də yaralı yerimdir. Necə ki, hər bir vətənpərvər Azərbaycan övladının yaralı yeri olduğu kimi. Yəni, astroloji proqnozlardan başqa özüm də belə izləyirəm. Keçmiş döyüş yoldaşlarım, halbuki indi zabitdirlər, döyüşçüdürlər, sərhəddədirlər və izləsəz görərsiniz ki, hər zaman cəbəyan bölgələrə gedirəm, hətta Ermənistan-Azərbaycan sərhədinə də gedib, oradan müəyyən çəkilişlər edirəm, müəyyən informasiyalar gətirirəm. Həm YouTube kanalımıza, həm müxtəlif populyar media orqanlarına çatdırıram. Yəni, bu barədə müntəzəm məlumatlarımız olacaq, çatdıracaq. Sonra mənə müraciət edən, sual ünvanlayanlardan bəzisi həftəlik proqnozlar istəyirlər. Çünki gündəlik, aylıq və illik proqnozları veririk və bu ənənədən, bu silsilədən həftəlik proqnozlar yoxdur. Bir sir kimi sizə deyim ki, əslində biz bir televiziyanın əməkdaşlığa başlamışıq, artıq layihələrimizi təqdim eləmişik. Yarım saatlıq bir verilişdir, çox unikal verilişdir. Tək astrologiya olmayacaq o verilişdə. Ən müxtəlif, yəni insan amili, insan problemlərindən bəhs edən verilişlər olacaq və hər verilişin sonunda həftəlik proqnoz olacaq. Ona görə mən saxlamışam. Çünki ilk dəfə də astrologiya ilə məşğul olanda mediada həftəlik proqnozlarla mən tanınmışam. Yəni o mənim üçün daha asandır. Bir günə informasiyanı sığışdırmaq olmur o qədər də. Yəni, ona görə saxlayırıq. İnşallah, yaxın vaxtlarda bir qəşək xanım bu proqnozları, mən yazdığım proqnozları deyəcək. Gözəl bir dizaynla, gözəl bir video rolik kimi, video çax kimi hazırlayıb veririk. Artıq 3-4 verilişi təqdim eləmişik həmin kanala. Yəni, ona görə biz kanalımıza vermirik. O veriliş efirə gedənlə bir gün sonra digər verilişlər kimi Azərbaycanda, dünyada bir gün sonra artıq o YouTube kanalımıza da qoyulacaq. Oradan yenə də şənbə günü nəzərdə tutmuş verilişi uzağı bazar günü YouTube kanalında olacaq və həftənin proqnozunu oradan dinləyə bilərsiniz. Bəziləri deyir, studiya kimi bir qonaqla tək danışmaq yox, bir maraqlı insanlarla söhbət etmək. Dediyim ki, o verilişdə də bu barədə söhbətimiz olacaq, amma o barədə də işlər gedir. Yəni, biz sponsorlu bir insanlar deyilik, yəni hardansa maliyyə dəstəyi almırıq, öz belə deyim, fəaliyyətimizlə başlamışıq bu işə. Çünki maliyyə verənlər bilirsiniz, sponsorluq eləyən maliyyə verənlər də çox vaxt şərt qoşurlar. Amma biz ən azad YouTube kanalı olmaq fikrindəyik və belə də olacaq. Yəni, bütün mənim şəxsən öz fəaliyyətimdə ancaq belə xətti tutmuşuq. Kimsə diktəsi ilə, kimsə tərəfini tutmaqla davam eləmək istəmirik. Studiyamız da olacaq. Artıq belə deyək ki, əsas fondur. Necə ki, məndə fonda bu, gördüyünüz bu kitab rəfidir ki, şkafıdır ki, arxasında kitablar, üstündə kitablar var. Amma gözəl bir fonda dostlarımız yaradıblar. Onun fonunda ən müxtəlif, istər keçmiş döyüşçülər, istər professorlar, dil üzrə, ədəbiyyat üzrə, astrologiya üzrə, belə astronomiya üzrə, psixoloqlar, filosoflar, çox adamlar artıq nəzərdə tutmuşuq, sağ olsunlar, hörmət edib, hamısı razılaşıblar. Gözəl suallarla özüm müsahibə alacağım, görəcəksiniz. Həm də iki kamera lazım olur, montaj lazım olur. Bu da
bu problemləri də həll edəndən sonra inşallah onu da nəzərinizə çatdıracaq. Sonra məndən soruşurlar Avesta kitabı, xüsusən Novruz ərəfəsində soruşdular ki, mənim qələmə aldığım Avesta gerçək kitabını hardan almaq olar? Bu barədə video rolikimiz də var, hardan almaq olar, hansı yerdə satılır, hətta telefon nömrələri də var. İndi bir daha bu videonun altındakı mətndə həmin o linki qoyacam, oradan tapa bilərsiniz, yəni kitabı tapa bilərsiniz, elə də baha deyil. Yəni, amma o min illiyin kitabıdır, 100 ildə qalsa köhnələn kitab deyil, adət ənənələrimiz, unudulmuş belə deyim ki, adətlərimizi o kitabdan, xüsusən də Novruz barədə o kitabdan öyrənmək olar. Sonra deyirlər ki, tək astrologiyadan yox, tarixi şəxsiyyətlər haqqında da video sujetlər istəyirsən, əslində biz bunu eləyirik. Amma yenə də davamlı olacaq, həm də yubileylər gəldikcə, məlumatım olan, məsələn, elə adam ola bilər ki, mən o barədə məlumatım olmaya bilər, informasiyam olmaya bilər, o istisna halda, amma bacardığımız qədər, hansısa bir tutaq ki, yubileyə gəlir Charlie Chaplin, apreldə nəzərimdə var ki, onun haqqında xüsusi reportajlar hazırlayar. Nəsibə Zeynalovan yubileyə gəlir, Ceyhun Mirzəyevin doğum günü gəlir. Bu barədə çəkiliş eləyib sizlərə təqdim edəcəyik. Tək aktyor, sənət adamları yox, həm də tarix şəxsiyyətlər. Xətaydan istəyirlər hazırlayaq. Bunun üçün gələk Ərdəbilə gedib. Mən belə istəmirəm sadəcə danışaq. Ərdəbildən gedib reportaj. Bir neçə dəfə olmuşam, istəyirəm xüsusi bir reportaj çəkib gətirmişə təqdim edəyəm. Belə, bundan başqa canlı yayın niyə yoxdur soruşurlar. O da olacaq. O da texniki məsələlərdir, onun da üstündə çalışırıq artıq. Yəqin ki, aprel ayında bunların hamısını həyata keçirdə biləcəyik. Bəziləri hətta deyir, nə kömək edə bilərik bu kanalın inkişafı üçün, populyarlaşması üçün, heç bir şey. Biz o köməkdən imtina edirik, amma sizin köməyiniz ola bilər ki, daha çox paylaşa bilərsiniz, təbliğ edə bilərsiniz kanalımızı. Hətta mən bir neçə nəfər yazıb görüm, astrologiya o qədər də inamlı deyirlər, olsun. Amma deyir, sizin kanala mənəvi, əxlaqi sujetlərə baxmaq üçün, tariximizi öyrənmək üçün baxırıq. Hərənin belə də, öz aspektindən yanaşma tərzi var, baxır. Elə adam var, siyasi rakursdan baxır, onu götürür, o işinə maraqlanır. Bu baxımdan, yəni demək istəyirəm ki, istəyirəm hər tərəfli insanlar. Elə adam var, dini baxımdan maraqlanmaq istəyir, bu barədə də. Yəni, ifrat, ayrı seçkilik yox, radikal dini meyarlar yox, doğrudan da əsil din, tərəfsiz din, ayrı seçkilik salmayan din barədə, elmi din barədə sizlərə məlumat verəcək. Yəni, çox danışmaq olar, sizin xahişləri nəzərə alıb qısa danışıram. Məndən bu qədər, diqqətinizə görə sağ olun, təbii ki, kanalımıza abunə olmağı da unutmayın. Hələlik.